Assalamu alaikum dostlar. Bu videonun başlığını görəndə çoxunuz düşünəcək ki, yəqin aldadıcı bir başlıqdır. Amma qətiyyən belə deyil. Həqiqətən də birbaşa uçuşla Bakıdan İstanbula 150 AZN-ə getmək mümkündür. Bu necə? Bütün detayları sizlərə bu videoda izah edəcəm. Ondan əlavə deyim ki, dostlar, dünyanın bir çox yerlərinə ən ucuz aviabiletləri necə əldə eləmək olar, onları da sizə göstərəcəm. Məsələn, Bakıdan birbaşa uçuşla Dubaya cəmi 58 AZN-ə getmək istəyirsiniz, onda videoya baxın. Video xoşunuza gəlsə bəyənib abunə olmağı unutmayın. Deməli ilk olaraq Google Flights saytinə daxil oluruq. Google Flights Google'un rəsmi saytıdır. Burada siz dünyanın istənilən bir yerinə uçuşları qiymətləri ilə bərabər baxa bilərsiniz. Deməli bu gediş gəlişi eləyirik bir tərəfli. Və burada daxil eləyirik İstanbul Sabiha Göyçə. Gördüyünüz kimi 147 AZN. Burada həmçinin xəritədə də baxa bilərsiniz. Baxın. Burada nəinki İstanbul 6 ay ərzində ən yaxın tarixlərdə ən ucuz biletləri sizin qarşınıza çıxardır. Dünyanın digər yerlərinə. Məsələn, istər Berlin olsun, istər London olsun və yaxud da Madrid olsun, istənilən bir yerə ən ucuz qiymətləri sizə çıxardır. Və burada gördüyünüz kimi növbəti 6 ay ərzində səyahət. Bunu həmçinin spesifik tarixlərlə də, yəni istədiyiniz tarixə qoya bilərsiniz ki, o tarixdə sizə bilet qiymətlərini göstərsin. Biz qoyuruq deməli 6 ay ərzində. Deməli göstərdiyi kimi 147 AZN-ə biz Bakıdan birbaşa uçuşla İstanbula gedə bilirik. Bu Pegasus şirkəti ilə mümkündür. Deməli Pegasus-da onu deyim ki, dostlar, Türkiyənin ən ucuz ekonom sinifinə aid olan şirkətdir Pegasus şirkəti. Necə ki bizdə buta, yəni eyni bir şeydir. İstər komfortuna görə olsun, istər içəridə olan xidmətlərə görə olsun, hamısı bir yerdə, yəni bizim buta ilə eynidir. Yəni mən özüm Pegasus şirkəti ilə uçuş eləmişəm, yəni həqiqətən buta ilə eyni bir şeydir. Deməli burada gördüyünüz kimi yaşıl xətt, yəni qiymətin aşağı olduğu vaxtı göstərir. Sarı olsaydı orta, qırmızı isə ən yüksək vaxtlarıdır yəni. Deməli burada davam edir tıxladıqda birbaşa Pegasus saytına daxil olur. Burada göstərirsiniz ən qısa tarix, yəni hal-hazırda bizə ən yaxın olan tarix 19 yanvara 86 dollaradır. Gördüyünüz 86 dollara heç bir bagaj vermir sizə. Siz bagaj almaq istəyirsinizsə 111 dollara. 111 dollarda deməli 111 dollarda 188 manat, 189 manat eləyir. Deməli 189 manata 20 kiloqram bagajla 2 saat 40 dəqiqəyə birbaşa uçuşla Bakıdan İstanbula getmək mümkündür. 19 yanvara. Gəlin indi baxaq butaya. Görək bizdə ucuz olan buta şirkəti həmin tarixdə qiymət neçəyə verir. Deməli burada İstanbul, burada Sabiha Göyçəl. Yanvarın 19-u. Deməli yanvarın 19-una qoyduq. Gördüyünüz kimi yanvarın 19-u. Axtarış veririk. Görək bizə buta necə qiymət verəcək. Gördüyünüz kimi buta verir. Deməli 10 kiloqram bagajla 200 manata verir. Yəni ortalama götürsə 201 manata da belə deyək. 201 manata 10 kiloqram bagaj verir. Amma 189 manata Pegasus sizə 20 kiloqram bagajla verir. Təbii ki, burada gördüyünüz kimi ən sərfəlisi Pegasusdur. Deməli 12 manat fərqlə. 12 manata Pegasus sizə 20 kiloqram bagaj verir. Buta isə 10 kiloqram bagaj verir. Yəni gördüyünüz kimi burada ən ucuz bileti sizin qarşınıza çıxartdı. Yəni Pegasus firmasının. Deməli burada bu saytda siz həmçinin nəinki Türkiyəyə, dünyanın istənilən bir yerinə gedə bilərsiniz. Məsələn, Azərbaycan ən çox gedilən yerlərdən biri də Dubaydır. İndi baxaq görək Dubaya birbaşa uçuş verirsə əgər, birbaşa uçuşla Dubaya neçəyə getmək olar. Deməli Dubay Beynəlxalq Hava Limanı. Gəlin belə qalaq. Deməli burada gördüyünüz kimi göstərir. Dubayda hava limanı dəyişməklə 58 manata uçuş eləyə bilərsiniz. Onu mütləq şəkildə nəzərdə çatdırım ki, dostlar,
Siz hansısa bir ölkəni seçdikdə burada mütləq şəkildə hava limanı bir neçə göstərirsə, onu dəyişərək siz qiymətlərə baxın ki, çünki hava limanı dəyişdikcə qiymətlər də dəyişə bilir. Daha ucuzunu tapa bilərsiniz. Məsələn, mən Bakıdan Tiblisə getdim, fərqli qiymətə, Batumi isə fərqli qiymətə idi yəni. Ona görə də burada sizə filtrasiya avtomatik olaraq göstərir ki, aeroportu dəyişin. Biz qoyduq Əbu Dabiyə. Gördüyünüz kimi dostlar, Əbu Dabiyə 58 manata bagajsız olaraq getmək olur. Bu hava yolu şirkəti ilə getmək olur. Davam edin. Takıladıqda birbaşa olaraq sizə həmin hava yolu şirkətinin saytına daxil olur. Oktyabrın 11-i. Daxil oluruq. Bizə olan ən yaxın 80 euro. 80 euroya siz 20 kilogram bagajla Bakıdan Dubaya gedə bilərsiniz. 80 euro. Gördüyünüz kimi 133 manata Bakıdan birbaşa Dubaya getmək mümkündür. Görürsünüz Bakı, Əbu Dabiyə getmək olar. İndi gəlin azalda baxaq. Görün necədir. Həmin tarixdə biz azalın saytına daxil oluruq. Həmin tarixi qeyd edirik. Görün neçəyə bizə qiymət verəcək. Burada da təbii ki dediyim kimi Əbu Dabi havalimanına deyil, Dubayın digər havalimanına qeyd olundu. Tuş tarixini göstəririk. Burada nəsə göstərmişdi. Oktyabrın 11-i. Oktyabrın 11-i görə bizə neçəyə verəcək. Kilogram bagajla 133 manata Bakıdan Dubaya getmək mümkündür oktyabrın 11-i. Gəlin baxa Azalda. Gördüyünüz kimi Azalda ən ucuz qiymət 418 manat. Baxın arada nə qədər fərq var. Eyni tarix da, yəni heç bir tarix fərqliliyi yoxdur. Arada gör nə qədər qiymət fərqi var. Bundan da əlavə deyim ki dostlar, burada nəinki Əbu Dabiyə, deyim ki bayaqki kimi dünyanın istənilən yerinə ucuz şəkildə getmək mümkündür. Burada qısa bir sirr açacağam sizə. Deməli, burada bir qısa bir sirr açacağam. Məsələn, deyək ki, Bakıdan siz getmək istəyirsiniz Berlinə. Düzdürmü? Bakıdan qeyd edirik Berlin. Bakıdan Berlinə birbaşa uçuşla ki, dəqiq bilmirəm birbaşa uçuşdu yoxsa yox. İndi bir dəqiqə baxacaq. Burada Bakıdan Berlinə qiymət göstərdi 298 manata. Türk Hava Yolları ilə. Görək burada necədir? Bu nəzərdə satdırım ki, mənim dediyim sirri üsulla deyil ha. Sadəcə yazdım, yəni birbaşa çıxandı. Yəni 6 ay ərzində. İndi daha bir ucuz variantında sizə göstərəcəm. Burada gördüyünüz kimi göstərir ki, Bakıdan İstanbula, İstanbuldan da Berlinə gedir. Məsələn, bunu qeyd eləyək. Gördüyünüz kimi göstərir ki, Bakıdan İstanbula gedirsiniz, İstanbuldan təkrar, oradan da Berlinə gedirsiniz. Burada ən ucuz bilet göstərir 177 euroya. Yəni 295 manata. Gördüyünüz kimi. Və burada da 295 manata 8 kiloqramlıq əl yükü, yəni götürə bilərsiniz. 295 azeynə. 295 azeynə. Siz gedirsiniz Bakıdan İstanbula, İstanbuldan da təkrar Berlinə 295 azeynə gedə bilirsiniz. Gəlin indi mən dediyim bu qısa yolla sizə həmin burada da 2 dayanacaq dəyişilir. Mən dediyim üsulda da 2 dayanacaq dəyişmək mümkün olur. Sadəcə 295 manatdan daha ucuza getmək olur. Bunu necə edirik? Avropaya ən yaxın olan, bizə də ən ucuz olan haradır? Bu da Peşdir. Deməli Macaristandır. Biz buradan Bakıdan Budapeştə 108 manata getmək mümkündür. Həmçinin gördüyünüz kimi Budapeştdən
digər yaxın ərazilərə də çox ucuz qiymətə getmək olar. Məsələn, Milana 28 manat. Məsələn, Barcelona futbol sevərlər üçün deyə bilərəm ki, mən Barcelona'ya 40 manata gedə bilərsiniz. Madrid'e 37 manata, Londona 24 manata, Paris'e 34 manata. Təbii ki, bunlar baqajsız reyslərdir. Məsələn, Varşava'ya 12 manata var. Bizim pulla götürəndə taksi puluna bərabər bir şeydir yani. Varşava'ya 12 manata. Bu bagajsız olsa da bagajı üstüne əlavə gəlsəniz belə, məsələn 12 manatlıq bir biletin bagaj üstüne gəlin maksimum 20 manata. 20 kiloqramlıq bagajı 20 manat gəlin üstüne məsələn. Yani yine de çok sərfəlidir gördüğünüz kimi. Yani yaxın əraziyə Roma'ya 24 manata, nə bilim Venesiya'ya 96 manata. Yani çok ucuz qiymətədir. Təbii ki, dediyim kimi bagajsız davam edib basırıq. Burada həmin bu sayta birbaşa daxil olur. 65 euroya. 65 euroda 65 euro 108 manata. Budapeşte 108 manata getmək mümkündür. Gəlin indi bunu bagajlı formada seçək. 109 euro, 110 euro. 110 euro da 110 euro. 183 manata Bakıdan Budapeşte getmək mümkündür. 183 manata. Gəlin indi baxaq Budapeşte'den Berlin'e nesiye gitmək olur. Burada qeyd edirik. Budapeşte Macaristan. Berlin. Gördüğünüz gibi Berlin'e 28 manata qeyd edilib. Tabii ki bu 28 manata olan size bagajsız olarak verecek. İndi gəlin onu da bagajlı olarak baxaq görək ne kadar bagajlı olarak qeyd olunacaq. Burada 20 kilogram bagajla 10.000, 900, 11.000, 11.000 Macaristan pulu. 183 manata burada qeyd eləyək. 183 manat. Üstəgəl. Bir min Macar pulu da eləyir 45 manat. 183 üstəgəl 45 manat. 228 manat bu eləyirdi. 177 euroda 178 euro hesablayaq. 297 manat da bu. Demək arasındakı fərqi görürsüz. Yəni ikisində də onsuz da siz dayanacaq dəyişərək gedirsiniz Bakıdan Berlinə. 297 manata Bakıdan gedirsiniz İstanbul'a, İstanbul'dan Berlin'e gedirsiniz. Həmin bagajla, 20 kilogram bagajla. 228 manata da Bakıdan gedirsiniz Macaristan'a, Budapeşte. Oradan da Berlin'e 228 manata gedebilirsiniz. Görün indi arasında ne kadar fark var. 69 manat. Bu təbii ki bir tərəflidir. Yəni düşünün 70 manat bir tərəfdə, qayıdarkən da 70 manat kazansa 140 manat siz qabağasınız. Mən dediyim üsulla. Görürsünüz mü? Yani, hakikaten bu saat çok faydalı bir saatdir ve dünyayı gezenler de, seyahat edenler de çok güman ki bu saatten istifade edirlər. Yani hakikaten de benim çok hoşuma geldi ve faydalı məlumat olduğu için istedim sizlerle paylaşım. Mənim dostlar, burada başka şeyler de var. Mesela oteller seçebilirsiniz, tatillik evler, mesela gittiğiniz araziye uygun veya da mesela gittiğiniz məsələn, New York'dasa New York'da ən ucuz evləri qiymətlərinlə bərabər sizə göstərir. Həmçinin siz burada mail adresinizlə bərabər qoya bilərsiniz ki, məsələn, Bakıdan Berlinə getmək istəyirəm. Ən ucuz biletləri mənə mesaj olaraq göndər. Yəni o sizə mesaj olaraq göndərəcək ki, falan tarixdə daha ucuza bilet tapmaq olur. Gördüyünüz kimi ediləsi şeylər, məsələn, Berlinə gedirsinizsə Berlin gəzməli yerləri var. Gördüyünüz kimi Berlin gəzməli yerləri. Oteller. Yani bu kadar dostlar. Yani video hoşunuza geldiyse beğenin, abone olun ve daha faydalı videolar inşallah gelecek. Sağ olun.